Sahibkar Çingiz Məmmədovun müraciəti əsasında Lerik rayonunda yerləşən Relax ailə istirahat mərkəzi karantin üçün ayrılıb. Dünya ölkələrində koronavirus pandemiyası infeksiyasının geniş füsat aldığı bir dönemde Azərbaycan hükümeti qabaqlayıcı tədbirləri uğurla həyata keçirir. Ölkəmizdə xüsusi müalicə müəssisələrindən başqa bir çox otellərdə karantin məqsədləri üçün hazırlanıb. Bu aksiyaya öz təşəbbüsləriylə qoşulan sahibkarlar da var. Sahibkar Çingiz Məmmədovun müraciəti əsasında Lerikdə yerləşən Relax ailəvi istirahat mərkəzi artıq bir neçə müddətdir ki, koronavirus pandemiyası təhlükəsindən mühafizə ilə əlaqədar karantin üçün ayrılıb. Sahibkar Çingiz Məmmədov Ümid TV Azərbaycan kanalına müsahibəsində bildirdi ki, ölkə prezidentinin pandemiya infeksiyasına qarşı effektiv mübarizə tədbirləri ilə bağlı müvafiq sərəncamlarına uyğun olaraq, ölkə prezidentinin bu təşəbbüsünə qoşularaq sahibi olduğu istirahat mərkəzini koronavirus təhlükəsi sovuşana qədər karantin üçün hazırlayıb. Sahibkar onu da qeyd edir ki, istirahat mərkəzində 600-ə yaxın şəxsin karantin məqsədilə yerləşdirilməsi mümkündür. Hazırda 100-dən yuxarı ölkə xaricindən gələn turistlər məhz karantin məqsədilə istirahat mərkəzində yerləşdirilib. Sahibkar xüsusilə qeyd etdi ki, istirahat mərkəzində koronavirus təhlükəsinə görə nəzərdə tutulmuş karantinin şərtlərinə cavab verən hər cür şərait yaradılıb. Hazırda karantin zonası hesab edilən Relax ailəvi istirahat mərkəzi xüsusi ayrılmış polis əməkdaşları tərəfindən ciddi mühafizə olunur. Həmçinin lazım olan tibbi briqada ilə də təmin olunub. Sahibkar Çingiz Məmmədov onu da bildirdi ki, ölkə prezidenti Cənab İlham Əliyevin Azərbaycan xalqının təhlükəsizliyinin təmin edilməsi baxımından vaxtında gördüyü lazımi tədbirləri alqışlayır və bir sahibkar kimi ölkə prezidentinin start verdiyi bu mühüm aksiyaya imkanları daxilində hər zaman dəstək verəcək. Sonda sahibkar prezident İlham Əliyev cənablarının Azərbaycan xalqına xüsusi diqqət və qayğısı sayəsində xalqımızın bu pandemiya təhlükəsindən də qalib çıxacağını qeyd etdi. Rəhman Cəbiyev, Qabil Hüseynov, Ümid TV, Lerik.